Peki devam edeceğiz. Siz katılıyor musunuz bu görüşlere Fazıl Bey? Farklı bir yanaşmanız var mı? Mustafa Bey, izləyicilərdən xahiş eləyirəm, bəyənib paylaşsınlar efiri, yorumlar yazsınlar ki, dostlarımız da qoşulsun efirə, daha çox baxıcımız, izləyicimiz olsun. Birinci, bizim efirdən istifadə edərək Gürcüstan türklərinə başsağlığı verirəm Mustafa bəy. Bizim bir tələbə qızımız, Gürcüstanlı tələbə, Tiflis Universitetində oxuyan bir gənc qızımız suda boğulmuşdu Kür çayında. Onu bilə bilmirdik ki, bu boğulmuş mu, yoxsa nereye getmişdi, nasıl olmuştu bu hadisə. Amma dün artıq tapdılar, deməli, onun cansız bədənini tapdılar. Əfsuslar olsun ki, 40 gün normal bir axtarış aparmadı Gürcüstan hakimiyyəti. Bu bizi biraz üzdü. Baxmayaraq ki, son birkaç ayda birkaç tane deməli, arabalar suya düşdü və xeyli ölənlər oldu. Bu Gürcüstanda tarixən belə şeylər olmurdu bizdə. Çünki Kür çayı Tiflis içərisindən keçir. Tarixən mən heç eşitməmişəm ki, belə qısa bir zamanda bu qədər araba, bu qədər adam sudan boğulub ölələr. Amma arabalar düşdükdə onu tez tapırdılar, çıxarırdılar. Amma bizim türk balamız 40 günə qədər için düşdü suda, onu axtarmadılar normal. Mən də bir post yazdım Facebook səhifəmdə ki, Gürcüstan hakimiyyətinin bizə, bizim qızımıza olan münasibəti ilə bizim özümüzə olan, kəndimizə olan münasibətidir. Yəni, bu ayrı-seçkilik, diskriminasiya kimi bunu qiymətləndiririk. Gürcüstana, Borçalıya başsağlığı verirəm və son qəmimiz olsun deyirəm. Mustafa bəy, qaldı.